ise sen danışarken ekrana nezer salırdın ve çok güzel görüntüler gördük. Gence Şahin Stadyumunda hanım azarkeşler de görmüyorlar. İlk oyunda Zireni kabul ederken Kepez bu barıda çok danışıldı. Etrafındaki biz çok isterdi ki futbola bir tamaşa değiller dünyada ve niye bizim futbolumuz bir tamaşa olmasın da bu tamaşanı ailelerle, balacalarla, körpelerle, hanımlarımızla gelip izlemeyi isterdik. Tek paytaxt Bakımızda değil, bölgelerimizde de, Laksus'ta Gence'de de hanımları tez-tez tribunlarda görelim. Komandalar artık meydana dahil oldular. Görüşün baş hakimin Fariz Yusufov olacak. Onu da qeyd etmək istərdik. Ve Hüseynov da onun hakim inspektoru da hakimlerin işine kıymet vereceği şəxs vaxtıyla hakimler komitesinin de hakim inspektorlar komitesinin rəhbər olub bu. Hazırda maşallah Əhmədovu gördüm. Ehtiyat hakimler neyse nedense söhbət edirdiler. Yəqin ki birbirlerine uğurlar arzuladılar. Biz növbəmizdə bu oyunda iştirak edən komandalar uğurlar arzulamaq istərdik. Üçüncü komanda da var. Təbii ki hakimler brigadası nəzərdə tutan hakimlik. Ümid edirik ki bugün hakimliklə bağlı hər hansı bir narazılıq olmayacaq. Biz gözəl bir futbolda zövq alacaq. Elə ekranlarımızdan sağda olacaq. Baş başlayacak, hal-hazırda siz Kepəzin Xəmsə fan azarkeş grubunu görürsünüz. Başta evvel onun nümayenlerle söhbətləşmə imkanımız oldu. Bu fan klub bir maraqlı təşəbbüslə çıxış elədi. Türkiyədə bilirik son günlərdə, artıq son ayda, bir ayda baş verən hadisələri şəhidlər verir qardaş ölkə. Bunlara qədər bir dəqiqəlik sükut elədi. Fərlan Xəlilov mərkəzdə tapır komanda yoldaşını, uzaqdan zərbə. Julio Osvaldo'nun Julio ifasında top kasını sürdürür. Cınaha, top tutarlan Xaylov, Emin Cefer Gülüyev ama Tolakunluv birinci topa yakınlaşır. Seymur Asadov kəs götürməyin qarşısını. Azalın gənc kapitanı solcun atır. Cefer Gülüyev'in oynuyor. Xaylov. Xaylov'un cərmə meydan tasası istiqamətinə. Məhməd Bədəlbəy topu qeybul edir. Qol vurma var. Məhməd Bədəlbəyin zərbəsi deyik deyil. Deyikdir daha doğrusu ama daha da istimaitiz. İnanılı olmayan, qüvvətli olmayan zərbənin qarşısını aldı. Azal 9-cu dəqiqənin tamamında hesabı açmaq üçün real qol vəziyyəti əldə elədi. Tamamıyla razıyam Zəhnə Rüstəm, ama burada mən Kəpəzin qalçı biri Tada Simatisi deyil, məhz Azalın hücumçusu Məhməd Bədəlbəylini Sultanov, Bəxtiyar Sultanov. İki nəfərdə keçməyə çalışır, buna da müvəffəq olur. Julio da yaxşı ötürmə solcu atır. Dario tapa olar. Dario qarşısında bir futbolçu var. Qarşıda Məhməd onu keçir. Sonra Qarşıda 28-ci dəqiqədə Kəpəz hesabı açır. Dario Federico Junior Kəpəzin bu mövsüm Gəncədən növbəti ikinci qolunun müəllifi olur. Açığı etiraf edim ki, düşündüm ki, həmin mövqədən zərbə vurmayacaq. Çünki qapı iti bucaq altında artık yer almıştı Dario Junior, ama bu kararı verdi. Oldukça güzel ve bakımlı gola neticede imza attı. Bir daha izleyelim. Her iki ayarı çok yaxşı işliyor Dario'nun. Hem sağ hem sol. Bir hareketle kulağızağı geçip yarım gövde uçtu. Uzak küncə gönderen topu. Başkanım ben deyirdim ki, Goysota şansı yoktu. Çünkü Zeger deyikliğine bilyar vari. Zerbeydi son ayakını pek de kuvvetli alınmadı ama deyikliğe vurdu Dario. Ustalığını növbe bu defa 28. dəqiqədən növbəti dəfə ispatladı ve gözəl sayt onun ifasında close üslubunda. Sözsüz artık mənim o biz açıq bir şəkildə qeyd edə bilərik. Topa çatır. Yaxşı çıxdı Azal bu eksotda. Məhməd Bədəlbəyli ötürmə vermiyorlar. Öndürəyə doğru ve Simaitis. Çünkü qapçı çıxıbsa topa tapıra bilməcə bu səhvdə artıq. Çox yaxşı ötürmə vermişdi Qvanzav. Mane oldu. Cekün zərbəsini Nuxar Kvirtiya. Kısa düşdü. Başda zərbə top kapı. Direğinə deyir. Emin Cəfər Kuliyev hesabı. Getirək. Kerem Aliyev, Cefer Guliyev bıraktı bir anlık, birbaşa başla zərbə ön direyə, elə həm ön direy də mani oldu Azalın hesabı bərabərləşdirməsinə. Mən Asal Cınaqda, birincisində bir dəfə hücuma qoşulub təhlükə yarada bilmişdi Kəpəzin qarşısında, onun ikinci cəhdi sağdan, iki dəqiqə keçməyə çalışır, top ondadır, Tərlan Xəlilov yenidən Qvanzav, Məhmədov, Qvanzavın zərbəsi uzaq güncə, top qapının yanından keçir, heç kim qapamadı burada bu yarı zərbə.